Belə hörmətli tamaşaçılar, Uğur Mən rubrikasına keçid alırıq və Uğur Məndə Ruslan Sabirli olacaq yeganə qonağı. Ruslan Sabirlini mən Sənə İnanıram serialından tanıyıram, Hı-hı. əslində o aktyoru. Çox bəyənmişdim oradakı obrazını. Və həmçinin Book bircə dəqiqə Book Trailer festivalının təsisçisidir. Bu festival çox önəmli bir festivaldır. Aytən sən adında kitab var, nəsə maraqlıdır. Çünki bax əgər filmlər çəkilirsə, ona trailer çəkilir ki, tanıtsın tamaşaçıya və tamaşaçı gedib izləsin onu. Bu trailer də kitabların tanıtımında bax belə bir fəaliyyətdir. Funksiyaya göstərir oradan. Redaktorumuz deyir ki, bu ildən nə eşitmədiyisi Leyla xanım? Aha, hətta deyir ki, təkcə kameramız yoxdursa, bu trailerləri telefonla da çəkə bilərik. Çox maraqlı bir faktor. Və həm yeni yazarların özə çıxarılması üçün çox önəmlidir və həmçinin də cəmiyyəti mütaliə etməsi üçün faydalı bir fəaliyyətdir bu trailer. Düzdür. Və Ruslan Sabirli ilə bağlı bir-iki məlumat da məndə var. Deməli, ssenari hesab edirdi ki, onun üçün çox önəmlidir və əvvəl istəyirdi ancaq dövlət məmuru və iş adamı obrazlarında olsun. Və amma sonradan qərarı gəlib ki, yox, elə fərqli xarakterlər yaratmaq heç də pis olmazdı. Ondan əlavə seriallardan da bağlı bir-iki deməli müsahibəsini oxudum və hamı kimi o da hesab edir ki, seriallar hal-hazırda serialların ilkin mərhələsində və bu işdə böyük bir potensial görür və hesab edir ki, getdikcə serial sektorunda bizim işlərimiz daha yaxşı olacaq. Bir də qeyd edir ki, bir müddət uzaqlaşıb seriallardan, amma özü müsahibəsində qeyd edir ki, yaradıcı insan mütləq istəyəcək ki, ətraf onu gördüyü işləri bəyənsin. Ona görə də kim deyirsə, əgər mən uzaq durmaq istəyirəm, tanınmaq istəmirəm, hansı bir yaradıcı insan deyirsə, mən uzaqlaşmışam bu sahədən, deyir, yalan deyir. Mütləq o tanınmaq istəyəcək, qayıdacaq. Bu sahəyə qayıdacaq. Və nədənsə mən Ruslan Sabirlini tanımıram, əlbəttə ki, Uğur məndə onu görərkən bir-iki yerdə araşdırmağa başladım və fotolardan gördüm ki, adamda sanki bir ulduz işığı var və bu cür adamlar həmişə ekranda olmaq istəyirlər, parıldamağı xoşlayırlar sanki. Məncə də, sənə razıyam, o insanda ulduz işığı var. Baxaq görək, Uğur məndə Ruslan Sabirli haqqında başqa hansı məlumatlar var. İnsan beyni sahibini iki ən güclü tərəfə çəkmək marağı və gücünə malikdir. Biri ən tənbəl ola biləcəyin, digər isə düşüncələrinin ən zirvə nöqtəsi olsun gərək. Odur ki, deyirlər, sən dayandığın yerdə deyil, əziz mən, məhz düşündüyün yerdəsən. Ruslan Sabirli, Uğur Mənin necə deyərlər, papaq altda gizlətdiyi qəhrəmanlarındandır. Məsələn, niyəsə birilərini kəşf edərkən düşünürsən ki, yəqin hansısa uzaq Şikagoda, yaxud da inkişaf etmiş bir Avropa ölkəsində yaşayır olmalı. Deyil əslində, lap elə güclü, kreativ, fərqli düşünən beyni və zəkası ilə vətəni elə olduğu yerdən sevir. Çox da sadə texnologiyası var əslində. Avropa, Amerika və digər xarici ölkələrdə yaşayıb düşünən insanların etdiyini öz oxucusuna, tamaşaçısına təqdim etməkdə maraqlıdır. Ruslan deyir ki, cəmiyyətə düşüncə və əməl olaraq nəyi təqdim eləsən, ətrafdan da həmin pozitiv və ya negativ təsirlərə məruz qalacaqsan. Odur ki, hər işin ən yaxşısını düşünmək üçün beynini gərək proqramlaşdırasan. Mən özüm Sumqayıt şəhərində doğulmuşam və təhsilimi də orada almışam təbii ki. O qədər varlı ailə olmamışıq, yəni orta təbəqədən aşağı belə dəyərləndirər maddi durumumuzu. Anam müəllim olub, atam da müəyyən sovet dövrlərində, müəyyən vəzifələrdə filan işləyib, çalışıb. Amma elə oldu ki, mən ümumiyyətlə ailənin tək uşağıyam, bacım, qardaşım yoxdur və çox gec dünyaya gəldiyim üçün valideynlər, mən gəlib yeniyetmə olanda, müəyyən həddi buluğa çatanda valideynlərim artıq yaşlıydılar. Yəni, onların mənə verə biləcəyi dəstək yox idi, belə deyək. Çünki adətən görürsünüz, digər ailələrdə mən fikir verirəm, belə olur ki, ata-ananın dostları, ətrafı kömək edirlər, bunların övladlarına müəyyən yerlərə çıxartsınlar, yerləşdirsinlər. Məndə bu belə olmadı, mən özüm tək başına çarpışmalı oldum. Amma atam riyaziyyatı yaxşı bilirdi deyə, o mənə həmişə deyirdi ki,
hansı fənni oxuyursan, oxumursan fərqi yoxdur. Riyaziyyatı, ümumiyyətlə texniki elmləri çox yaxşı öyrən. Çünki bu sənin beynini, analitik düşüncəni inkişaf etdirəcək, məntiqini inkişaf etdirəcək. Gələcəkdə hansı sahəyə getsən, bunun sənə mütləq köməyi olacaq. Və mən də bunu həlimdə bayraq eləyib, bütün diqqətimi riyaziyyata, sonra fizika, kimya, belə fənlərə meyllənirdim. Düzdür, ədəbiyyat filanla da belə maraqlansam da, amma dərindən olmurdu bu. Əsasən texniki fənlərə maraq göstərirdim. Və atam da riyaziyyatı həqiqətən çox yaxşı bilirdi və işlədiyi müəssisədə də bir çox gəncləri o vaxt bilirdi belə gecə smenləri filanlar olurdu müəssisələrdə və orada müəyyən gənc kadrları hazırlaşdırıb abituriyentimi kömək edirdi ki, onlar qəbul olsunlar və atamın hobbisi var idi. O həmişə otururdu riyaziyyatdan loqarifmlər, tam trigonometriya və s. belə misallar həll edirdi və mənim dərslərimdə də yardımcı olurdu, kömək olurdu. Amma mən özüm uşaq vaxtından özüm oxuyan uşaq olmuşam. Yəni, məni heç vaxt valideyn məcbur eləməyib və ailədən də belə bir tərbiyə görməmişəm ki, qışqırsınlar və yaxud da mənə belə deyək, irad bildirsinlər ki, niyə dərsi oxumursan, get dərsi oxu. Hər zaman özüm dərsdən gələn kimi əyləşib evdə dərslərimi eləyib, tez də düşürdüm həyətə, oynayırdım, yəni aktiv həyatdan da geri qalmırdım. Beləliklə, bu orta məktəb illəri mənə öyrənməyi, daim öz üzərində işləməyi öyrətdi. Və beləcə, düzdür, mən bundan əlavə belə bir valideynlərimin də yaxşılığı olub ki, məni musiqi məktəbinə qoymuşlar paralel olaraq. Orta musiqi təhsilliyəm, tar sinifini bitirmişəm. Düzdür, tardan çox piyanoda ifa edirəm, amma kiçik bəstələrim də var. Musiqi kompozisiyaları yazmışam bir neçə. Belə öz bunu həmişə deyirəm ki, mən bunu peşə kimi yazmamışam, amma həmin anda öz daxili aləmimi ifadə etmək üçün olan bir əsərlərdir. Çünki necə ki, fotonu çəkirik, həmin anı xatirələşdiririk, həmin musiqilər mənim üçün xatirədir. İndi oturub onları dinləyəndə, məsələn, mən həmin an keçirdiyim o hissləri filanları düşünürəm. Mənim üçün bir foto xatirə kimi də həmin musiqilər. Bir vaxtlar Azərbaycan tamaşaçısı Ruslan Sabirlini tanış insan tiplərinin rollarını ifa edərkən gördü. Və sanki adam öz naqisliyinin altında illərcə qorşalmış simaları ifşa etməkdə maraqlı idi. Tamaşaçı tərəfindən də xeyli sevildi və alqışlandı. Əminəni yarı yolda qoyan, yaddaşlarda, fikirlərdə fırtınalar qoparan, özünü qadınından daha çox sevən oğlanın ifşaçısı kimi alqışlandı aktyor. Bu sənin, bu sənin günahındır ki, yox amma fəsillər gətirməz ömrün baharımı nədən ürəyim doludur, sevgidən gözü toxanma itirib gedirəm qəlbinin giriş açarını ürəyim doludur, sevgidən gözü toxanma bu sənin, bu sənin günahındır ki yanımda yox amma bu sənin bu sənin sınağındır ki, yox amma bu yola uzanır kimsəsi sahilə tərəf körgəndə, dövrəndə dolaşan azğınıq amma dərdlərə belə oldu, universitetdə də başladım oxumağa, yenə əlaçı oldum. Çünki öyrəşmişəm oxumağa da, öyrənməyə hər zaman. Bu mənim üçün bir peşə idi, yəni öyrənməlisən hər zaman. Və sonra paralel olaraq ikinci kursdan gördüm ki, dekanlığa çağırdılar və məni tələbə şurasının sədri vəzifəsində təyinat kimi dekan dedi ki, bəs biz kənardan müşahidə edirik filan belə, səni seçmişik, sənə təklif edirik, razısanmı, razı istəyərsən bilsin. Mən də düşündüm ki, okay, bu yəqin ki, yaxşı bir trampolin ola bilər səhnəyə çıxmaq üçün, universitet səhnəsinə çıxmaq üçün, çox maraqlı gəlirdi. Razılaşdım və üstündən bir-iki ay keçəndən sonra universitet üzrə tələbə, o bizdə struktur belə idi ki, universitetin tələbə şurası var idi və müxtəlif dekanatlıqların tələbə şuraları var idi. Dekanlığın tələbə şurasının sədri oldum və təklif gəldi bir müddətdən sonraki universitet tələbə şurasına belə deyək, mədəniyyət işləri üzrə muavin. Daha doğrusu seçim qoyulur ki, təhsil işləri üzrə var və mədəniyyət hansını seçirsəm, mən dedim mədəniyyət işləri. Liderlik, bilirsiniz necə, liderlik mənim üçün bir peşə kimi olub ki, yəni bu işi görmək lazımdırsa, önə düşüb görmək lazımdır. Amma məsəl üçün belə sırf... Yəni, bəlkə monotonluqda bezir. Hə,
Hə, sırf incəsənət adamı olaraq düşünsək, məsələn, özümü lider kimi görmək istəmirəm də heç. Mən yəni baş... Hə, yəni məsəl üçün mən yaradıcılıqla məşğul olmaq istəyirəm sakitcə, belə... Çünki liderlik böyük bir məsuliyyətdir, böyük bir öhdəlikdir. Çünki sən ətrafında birləşən, sənə belə deyək, tabi olan müəyyən insanları idarə etməlisən və bu böyük bir yükdür, məsuliyyətdir, xüsusilə bir tələbə üçün. Yəni, beləliklə başladıq universitetə işlər görməyə, sonra bir müddət universitetimizin daxilində radio açdıq, müəyyən vəsait rektorumuz ayırdı və o vaxt rektorumuz Nadir müəllim idi. Çox sağ olsun, çox böyük etimad göstərdi filan. Sonra belə oldu, oxudum, qırmızı diplomla bitirdim və magistraturaya qəbul oldum. Magistraturanı bitirdim, aspiranturaya da daxil oldum. Aspiranturanı da bitirdim. Belə, yəni, təhsilə çox böyük bir yer, ayrı-ayrı həyatımı davam etdim. Və bu müddətdə də amma o səhnədəki çıxışlar, aparıcılıq, musiqi filan... Bəli, bəli, paralel, çünki həmin işlərin içində idim, mədəniyyət sahəsi üzrə kurasiya eləyirdim belə deyə, mümkünsə. Və davam eləyirdi və uğurluydu, amma müəyyən müddət çatdı və mən bildim ki, artıq aspiranturada bitir, bəsdir. Yəni, həm gənclərə yol açmalıyam, həm mən universitetdən çıxmalıyam artıq nə qədər burada ilişib qalmalı. Çünki bir müddət fikir var idi ki, bəlkə qalın pedagog kimi fəaliyyətimi göstərim aspiranturadan sonra. Amma eyni sahədə illərcə çarpışmaq kimi monoton sevdası yoxdur adamın, anladığım qədərilə. Elə uğuru da çıxış yolu axtararkən yollarda yaxalayır. Adətən belə insanlar hər qaranlıq pərdənin arxasını görməkdə deyil, işıq gələn tərəfə getməkdə maraqlı olurlar. İlk iş yerim dövlət qulluğu oldu. Mən Mərkəzi Seçki Komissiyasında çalışmağa başladım. Belə oldu ki, bir dostum zəng elədi bir gün. Nə inirsən? Heç, oturmuşam. Gəl, gedək, bəs şeydir, imtihan vermək lazımdır. Dairə Seçki Komissiyalarına operator axtarırdılar. Çünki o səs vermənin nəticələri falan. Gedək. Mən də kompüteri yaxşı bilirdim, çünki universitetdə işlədiyimiz dövrünə həm də bir internet klub açmışdıq. O vaxt da internet problemli bir şey idi. Bugünkü kimi sərbəst deyildi, mobil smartfonlar yox idi. Bəli, onu bir layihə kimi eləyib, tələbə şurasında işləyəndə BP şirkətindən grant almışdıq və onun hesabına kompüterlər bizə hədiyə eləmişdilər və s. açmışdıq işləri və orada da kompüteri öyrənmişdim artıq kifayət. Belə oldu ki, getdi imtihan verdik, ən yüksək göstəricimi yığdım və mərkəzin sədri məni çağırdı yanına və s. bizdə işləyəcəksən filan ən yüksək, bəs hardansan, kimsən, təhsilin nədir ki, sən bu boyda göstərici filan belə dedim, bəs belə aspirantura və s. elmi rəhbərimin adı və s. belə dedi, yəni bəyəndi, yaxşı bir diyalogumuz baş tutdu və işə başladım Dairə Seçki Komissiyasında. İlk öncə Sumqayıtda, Sumqayıtda bir müddət işləyəndən sonra çağırdılar məni Bakıya, Yasamal Dairə Seçki Komissiyalarında birində çalışdım. Sonra orada Mərkəzi Seçki Komissiyasından təlimlərə gəlirdilər, treyninglərə, mən də qoşuldum onlara. Sonra bir müddətdən sonra dedilər ki, sən çox yaxşı təlimçisən, gəl Mərkəzi Seçki Komissiyasında özündə işlə, Dairə Seçki Komissiyasında qalma. Belə başladım, yəni bu dövlət qulluğunda çalışmağa və işimi orada bitirdim. Amma müəyyən dövr gəldi, gördüm ki, yox, mən yaradıcılıqla məşğul olmalıyam. Son illər və son günlərində ən düşünülmüş göydən düşmə fikri Booktrailer-də Ruslan Sabirliyə məxsusdur. Kitab oxumaq və ya bestsellerlərin at oynatdığı bir zamanda vaxt itkisi etmədən kitab oxumaq bizim olanları mütaliə etmək fikrinə hesablanmış ən qeyri-adi bir ideyadır Booktrailer. Bilirsiniz, bu ideya əslində belə deyək də, məhsul olaraq bu mənim kəşf etdiyim bir şey deyil. Bu xaricdə var və hətta çoxdan var. Və bir 10 illiklər öncə yaranmış bir şeydir və bu kitabların televiziyada olan reklamıdır. Yəni, xaricdə bilirsiniz də, nəşriyyatlar yazıcıdan əsəri götürür, ona qanarar verirlər, bizdəki kimi əks proses gedmir, düzdür, artıq bizdə də dəyişir vəziyyət. Bunu Azərbaycana gətirmək özü belə qəyət edir, çünki axır nə qədər və efirdə reklama çıxır və insanlar görürlər ki, artıq belə bir kitab çıxıb, onun içindəkilər nədir və ona uyğun qərar verirlər ki, o kitabı alaq, əldə eləyək, oxuyaq və təbii ki, o treyler yaxşı çəkilməlidir. Əslində, o treylerin müddəti, xronometrajı saniyələrlə ölçülməlidir, televiziya reklamı kimi, 30-40 saniyə və s. Və mən Almaniyada təhsil alarkən bir aktyorluq və rejissorluq üzrə kurslara qatılmışdım, bir müddət qaldım, yaşadım demək olarsa ona, yaşadım. Və o müddət ərzində televiziyada belə bir reklama rast gəldim. Birinci elə bildim, kino treyleridir.
Baxdım çox məni çəkdi. Özü də bir tarixi bir belə şey idi, geyimdə və s. çox xərc tökdüm. Və axırda gördüm ki, kitabın üz cildini göstərdilər ki, bu sən demək kitabın içindəkilər imiş belə. Mən təəccübləndim ki, nə qədər xərc töküblər. Tarixi kostyumlar və s. bilirsiniz, tarixi əsərləri çəkmək, canlandırmaq saniyədə olsa belə çox böyük məsrəflər tələb edən bir şeydir. Və elə o vaxtdan düşündüm, bu 2014-cü il idi səhv eləmirəmsə, düşündüm ki, bəlkə Azərbaycanda belə eləyək. Çünki bizdə cəmiyyətdə mütaliəyə maraq azdır. Bilirsiniz, ümumiyyətlə bütün şey, bu şeylərin, uğurların prinsipində üç əsas şey var. Müasir dövr üçün. Bu neçə illərdir belə davam edir, hələ ki dəyişmir. Əsas üç faktordur. Ünsiyyət bacarığın olmalıdır. Dil biliklərin olmalıdır, xarici dil biliklərin və kompüter biliklərin, informasiya texnologiyalarını yaxşı bilməlisin. Bu üç ünsür səndə varsa, peşəndən əlavə, sən uğur qazanacaqsan və bir də ki, ən başlıca bir prinsip odur ki, daim çalışmalısın. Yəni, öz üzərində işləməlisən, çalışmalısın, həvəsinə düşməli deyilsən. Məsələn, bir şey alınmışsa, ruhdan düşməli deyilsən. Məsələn, təsəvvür eləyə adicə körpə dünyaya gəlmiş uşaqda, onun ayaq açana qədər təsəvvür eləyə nə qədər yıxılır, nə qədər... Elə ilk dəfədən əgər ruhdan düşmək bizim təbiətimizdə olsaydı, o uşaq heç vaxt ayaq açmazdı, elə biz heç birimiz ayaq açmazdı. Yəni, bir dəfə qalxdıq, yıxıldıq, qorxduq və salam, yerimizdə qalmalıydıq məntiqin. Deməli, Allah yaradan təbiət bizə bu daxili iradəni verib. Sadəcə olaraq biz böyüdükcə biraz depressivləşirik və bu bizə mani olur. Özümüzü çərçivəyə salırıq ki, əşi, yox, alınmadı, mənlik deyil, qorxuruq, çəkilib uzaqlaşırıq. Bax, bu yanlışdır. Və təbiət, sən əgər ayaq üstə gəzirsənsə, ayaq açmışsansa, deməli təbiət sənə bu gücü verib, sən sadəcə olaraq onu gizlədirsən. Ona görə ruhdan düşməmək lazımdır, çalışıb işləmək lazımdır. Və o dediyiniz kostyum qalstuk məsələsi, o biraz pafoslu deyilmiş sözdür. Amma mən onunla razıyam, yəni təbii forması nədir? Onun açması budur ki, sən özünü düzgün ifadə etməyi bacarmalısın. Məsələn, insan var ki, baxırsan, çox yaxşı peşəkardır, amma nit qabiliyyəti yoxdur. Yəni, özünü ifadə edə bilmir, danışa bilmir və sən bugün həmin o ünsiyyət meyarına gətirib çıxarın, bayaq söylədiyim ünsiyyət. Sən əgər özünü ifadə edə biləcəksənsə, özünüzü düzgün təqdim edə biləcəksinizsə, sizin uğur qazanma şansınız daha böyükdür. Çünki insanlar sizi başa düşməlidir, insanlar bilmirsiniz kimsiniz, nə işlə məşğulsunuz, nə bacarırsınız. Siz özünüz, özünüzdə məsələn, bilik, həddindən artıq çox biliklərə sahib olub, çox gözəl bir işi peşəkar şansına bacara bilərsiniz. Amma sizin ünsiyyətiniz olmayandan sonra bu cəmiyyət üçün belə deyək, faydasız bir insana çevirirsiniz. Kimsə gərək sizi kəşf eləsin, sizin menecerinizə olsun, qolunuzdan tutsun, aparsın. Bunu da ki, heç kim eləməyəcək, heç kimə maraqlı deyil. Yolda ümumiyyətlə sosiallaşmaq da şərtdir. Bəli, elə ünsiyyətçilik, elə o sosiallaşmaqdır. Yəni, təsəvvür edin ki, bugün indi müsahibə verdik də və mənim nit qabiliyyətim yoxdur. Hər halda müsahibə götürürsünüzsə, deməli, müəyyən bir işlər qazanmışam, müəyyən bir uğurlar var və onları eşitmək, duymaq istəyirsiniz. Və mən onları ifadə edə bilməyəcəmsə, bugün cəmiyyətə öz səsimi duyura bilməyəcəmsə, onda mənim gördüyüm işlərin qiyməti sıfırdır. Yəni, nə qədər iş görürsən, görsən, əgər bunu çatdıra bilmirsənsə ictimaiyyətə və bilmirlərsə, faydası olmayacaq sənin gördüyün işlərin sadəcə olaraq. Ona görə birinci növbədə daim çalışmaq öz üzərində, həvəsdən düşməmək, sonra dediyim o üç prinsip. Ünsiyyətçilik, xarici dil bilikləri və informasiya texnologiyalarından hökmən başa çıxmalıdır. Ən azı kompüteri format etməyi bacarmalısın. Onun uğur mövzusunu dinləmək adamı yormur. Bəlkə də yaxşı şeir deyərdi vaxtı ilə. Amma düşünürəm, nə yaxşı ki, acılar qəhrəmanımı şair etməyib. Və ən maraqlısı, özündən sonra 10 gəncə deyil, ən az 100 gəncə Ruslan Sabirli kimi kreativ yaşayıb özünü ifadə etmək nəsib olsun. Uğuru gözlərindən oxunan həssasiyyət, mədəniyyət, ətrafına ədəb və mərifətlə verilən dəyər də insanın uğuru hesab olunur. Yolun açıq, dostların çox olsun. Uğur mən.